Yer kürəsinə həyatın necə meydana gəlməsi tarix boyu düşünən hər bir insanı maraqlandıran bir sualdır. Yer kürəsinə həyat necə meydana gəlib, ilk canlı hüceyrəsi necə yaranıb? Bununla bağlı tarixdə çox fərqli fikirlər səsləndirilib. Amma dövrümüzdə inkişaf edən elm və texnologiya sayəsində bu suala doğru və məntiqli cavab verməyimiz mümkündür. Amma 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində zəif inkişaf edən texnologiya sayəsində həmin dövrün primitiv alətləri ilə hüceyrə araşdırıldığı təqdirdə hüceyrə içi gel dolu bir nöqtə kimi görsənirdi. Amma dövrümüzdə elektron mikroskopun da kəşf olunması ilə hüceyrə araşdırılır və bir hüceyrənin şəhər qədər kompleks bir sistemə sahib olduğu ortaya çıxır. Məsələn, bu London şəhərinin peykdən çəkilmiş görüntüsüdür. Bu isə hüceyrənin elektron mikroskopu ilə çəkilmiş görüntüsüdür ki, oxşar texnologiyalar hüceyrənin içərisində var. Nə var hüceyrənin içərisində? Məsələn, necə ki bir şəhərdə zavod və fabriklər var, hüceyrənin də içərisində müxtəlif zavod və fabriklər var. Hər saniyə orqanizmimizdə 2000 növ müxtəlif zülal və fermentlər istehsal olunur ki, daha sonra həmin bu zülalların daşındığı müxtəlif yollar var, magistral yollar var hüceyrənin içərisində. Həmçinin hüceyrənin bütün fəaliyyətini, enerjisini təmin edən mitoxondri adlanan atom elektrik stansiyaları var hüceyrənin içərisində. Bundan əlavə hüceyrənin bir seçici qılafı var ki, bu qılaf, yəni hüceyrənin membranı bütün hüceyrəyə giriş və çıxışların hər birinə nəzarət edir. Hüceyrənin daxilində nüvə və bu nüvənin də daxilində DNT molekulu var ki, bu DNT molekulu insana aid bütün bilgiləri özündə ehtiva edir. Yəni bir insan doğulduğu təqdirdə onun boynun hündürlüyü nə qədər olacağı, bütün daxili orqanların fəaliyyət prinsipi, kipriklərinin hara qədər uzanıb, harda dayanacağına, gözlərinin rənginə qədər bütün bu informasiyalar hamısı insan DNT-sinin içərisində yerləşir. Və bu qədər informasiya 1 milyon səhvəlik informasiyada, təsəvvür edin, 1 milyon səhvəlik informasiya kodlaşdırılıb və gözlə görə bilmədiyimiz hüceyrənin içərisində, nanotexnologiya sayəsində hüceyrənin içərisində yerləşdirilib. Və DNT molekulunun informasiya saxlama tutumunu alimlər araşdırır və bu nəticəyə gəlir ki, 1 qram DNT-nin informasiya saxlama tutumu 1 trilyon CD-yə bərabərdir. Hər CD-nin də içərisinə 200 kitabın yazıla biləcəyini qəbul etsək, o halda 1 qram DNT-nin informasiya saxlama tutumu 200 trilyon kitab eləyir. Və bununla bağlı məşhur Microsoft-un qurucusu Bill Gates deyir ki, İnsan DNT-si kompüter proqramı kimidir, ancaq bizim istehsal etdiyimiz kompüterlərdən daha təkmildir. 2003-cü ildə insan genomu layihəsi yekunlaşdı və bu layihənin nəticəsinə əsasən insan genləri deşifrə edildi. Və bu layihənin rəhbəri Francis Collins idi. Bununla bağlı Francis Collins müxtəlif açıqlamalar vermişdi və bu da elm dünyasına çox böyük bir əks sədanı doğurmasına səbəb oldu. Belə ki, DNT-dəki bu xüsusiyyətlərin kəşf olunması insanların fikirlərinin həm də sahib olduğu ideologiyaların belə dəyişməsinə gətirib çıxarırdı. Francis Collins insan genomu layihəsinin nəticələri barəsində belə deyir. Önəmli bir şey kəşf etdiyiniz zaman o kəşfin coşqusunu yaşayırsınız. Çünki onu araşdırıb kəşf etmişsiniz. Kəşfim elə bir şey idi ki, bu məlumatı daha əvvəl heç kim sahib olmamışdı. Amma Tanrı onu hər zaman bilirdi. DNT-nin şifrəsini öyrənmək məni Tanrıya daha da yaxınlaşdırdı.